Cənab prezidentin hüquqşünası, hərbi işlər üzrə hüquqşünası var. Çıxsın qabağa qardaş, bizi qəbul eləsin. Bizə Məhərrəm Əliyev ünvanladığımız məktubu düzgün olmayaraq, heç baxmayaraq, nəzərindən keçirməyərək... Mən yeganə evladımı itirmişəm. Sən oğlunu itirsən. Sən oğlunu bu xalqın umurunda öldürsələr, sən sakit ola bilərsən. Yox, sənə təbir ola bilərsən. Məsələyə baxın. Gəl belə bir məsələyə bu yönlə baxaq da. Hər tərəf insani yönündən baxaq da. Və bizim insanlığımız hardadır? Vəzifəmiz vəzifədir. Allahımız harda? Bizi burada soxlan. Qardaş, biz terrorist deyilik. Bizim silahımız yox, silahımız yox. Biz Azərbaycan vətəndaşıyıq. Azərbaycan vətəndaşına Məllim, məsələyə baxılmıyor. Siz de kim baxır? Adını deyin. Adını deyin. Adını deyin. Məndə var onun adamın adı. O şəxsin adı məndə var. Sən adını deyin, mən o adama müraciət edeyim da. Qurban olun sana. Ay qardaş, Azərbaycanı döyülür mü? Mən Azərbaycan dilində demirəm. Yəni, mən 12 ildir. Mən bizim məsul biz o oturaq aclıq aksiyası keçirdik. Bütün dünyanı cəlb eləyək millətimizə qarşı. Həmçəmin bizi qaytarır. Və yaraşmazsa da sizə bu yaraşarmın polkovnik vəzifəsində olan sizi müdafiə edən əskərin atasına icazə vermişsiniz ki, bir parçası kağızı cənab prezidentin ona xidmət eləmədiyi məmurların barəsində şəhət ərzəmizi onun poştusuna etezuna təqdim eləmirik. Poştusuna soxa. Qardaş! Bir dəqiqə xahiş edirəm, bir dəqiqə səbir ol. Məktubdan bağlı poştdan məktub atmaq istəyirsə, bir nəfər gəlsin mənə. Mən! Gəl gedək mənə. Mən! Bir dəqiqə məktub atmaq istəyirsə. Bəli! Yılan məktubu bir dəqiqə yerdə məktubu salaqdır. Yox, orada hazırlanmış bir nəfəri hamının imzası olmaq şərti ilə. Bəli, hamısı imzalası, bizi şərait yaradın. Cənab prezidentin hüquq şunasını xahiş edirəm. Məruzə eləyin. Məlim, sizin vəzifənizdir. Mən sizə kömək eləyərəm. Sənin bir Azərbaycanlı məmuru kimi, Azərbaycanlı vətəndaşı kimi, Azərbaycan insanı kimi məmurluğunu soyduq bir ağa. Qardaş, mən yeganə evladımı itirmişim. Sənin müdafiəni verim. Bak, bu insanların müdafiəsini verim. Mən buradakı... Sən oğlun ölməyib. Mənim oğlum ölüb, bizim oğlumuz ölüb. Sən oğlun ölüb, ciyərim yanıb. Bizim ciyərimiz yanıb.